Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Quru qoşunları komandanı General Əfəndiyev minaya düşüb. Bu barədə hərbi jurnalist Tofiq Şumuradov xəbər verib. Quru qoşunları komandanı General Ənvər Əfəndiyev, saylı briqadanın komandiri Vüqar İspəndiyarov və gizir rütbəli bir şəxs Kəlbəcərin Göyçədaş kəsən istikinə yaxın ərazidə minaya düşüblər. Deyilənə görə, briqada komandirinin vəziyyəti ağırdı, gizirimiz Çiyinqol nahiyəsindən zədə alıb. Ənvər Əfəndiyev yüngül zədə alıb.